Gəncədə Gəncə Avropa Gənclər Paytaxtı 2016 layihəsinin təqdimatı keçirilib. Tədbirdə Gəncənin Avropa Gənclər Paytaxtı seçilməsinin əhəmiyyətindən danışılıb və bu hadisənin Azərbaycanı, xüsusən də Gəncə şəhərini dünyada tanıtacağı bildirilib. Təqdimatda Gəncənin Avropa Gənclər Paytaxtı 2016 müsabiqəsinə qoşularkən həyata keçirilən fəaliyyətlər və bundan sonra şəhərdə görülən işlər barədə məlumatlar verilib. İlk dəfə olaraq MDB ölkələrindən şəhərin birində Avropanın gənclər paytaxtı elan edilməsi onu sübut edir ki, Azərbaycanın gəncliyi, gənclər olan siyasəti Avropada tanınır, o yüksək səviyyədə qiymətləndirilir və bu ilk öncə ölkə prezidenti Cənab İlham Əliyevin böyük o gəncliyə dəstəkdir. Həmin bu layihə Azərbaycan gəncliyi 2011-2015-ci illərdə dövlət proqramın çərçivəsində olan böyük bir layihədir. Demək olar ki, ən iri layihələrdən biridir. Və biz belə düşünürük ki, 2016-cı il tək Avropanın yox, bütün dünyanın paytaxtı kimi Gəncə bütün dünyaya tanınmalıdır. Gəncə həqiqətən də o paytaxta çevrilməlidir. Rabitə və İnformasiya Texnologiyaları Nazirinin müavini İltimas Məmmədov deyib ki, 2016-cı ildə Gəncənin Avropanın gənclər paytaxtı seçilməsi münasibəti ilə şəhərdə internetin sürəti və keyfiyyəti daha da yaxşılaşdırılacaq. Qeyd edək ki, Azərbaycanın ikinci böyük şəhəri Gəncə bu il noyabrın 21-də Yunanıstanın Saloniki şəhərində keçirilən Avropa Gənclər Forumunun ümumi yığıncağında 2016-cı il üçün Avropanın Gənclər Paytaxtı müsabiqəsinin qalibi elan olunub.